Ermənistanda saxlanılan Azərbaycanlı əsir Hüseyn Axındov paləsindəki 20 il həbs qərarı dəyişdirilib. Qlobal İnfax xəbər verir ki, bu barədə Sputnik Ermənistan məlumat yayıb. Azərbaycanlı əsərə ömürlük həbs cəzasının verildiyi açıqlanıb. Qeyd edək ki, Hüseyn Axındov Zəngəzur mis molibdən zavodunun mühafizəsini qətilə yetirməkdə ittiham olunur. Ermənistan Apellyasiya Cinayət Məhkəməsi zavodun digər mühafizəçisi Ayrapeta Meliksetyanın şikayətini təmin edib. Nəticədə 20 illik həbs qərarı ömürlük həbslə əvəz olunub. Xəbər verdiyimiz kimi, Ermensiyada əsir saxlanılan Azərbaycan ordusunun hərbisisi Hüseyn Axındova ömürlük həbs cəzası verilib. Axındovun anası Şəlalə Axındova Pravda-za açıqlamasında çağırış edib. Heç nədən xəbərimiz yox idi. Mənə indi yaxınlarım xəbər verdilər. Telegramda da oxudum. Jurnalistlər gəlsinlər, çəkliş etsinlər. Çağırış etmək istəyirəm. Hara gedəcəyimi, nə edəcəyimi bilmirəm. Artıq ürəyim partlayır. Daha bəsdir, balamı gətirin. Cəran prezidentimizdən xahiş edirəm, Hüseyni düşmən əlində buraxmasın. İnanıram ki, dövlətimiz tədbir görəcək. Azərbaycan dövləti bir əskərini belə düşmən əlində bu günə qədər buraxmayıb, buraxmaz da. Balam düşmən torpağında süriyəsi deyil. Qünasız yerə görən oğluma nələr edirlər? O bildirib